Salam, hörmətli kanal izləyiciləri, əziz dostlar, hər birinizi kanalımızda xoş gördük. Bugün mən Tərlan sizləri Binə qəsəbəsi atçılıq arasından salamlayıram. Axşamınız xeyirli olsun. Əziz dostlar, hal-hazırda gözəl bir evin çəkilişinə gəlmişik. Atçılıqda yerləşir. 3 sotda, 140-145 kvadrat, 4 otaqdır. Modern üslubda tikilib. Az yaşayışlı evdir. Hal-hazırda həyətindəyik. Mən belə çəkim. Demək, giriş qapısı jalüzlü, avtomatik, ayrıca kiçik qapı. Manqalnisi yığılıb burada, hazır, qəşəng. Yəni 3 sotun içində qəşəng ideal iş görülüb. Qəşəng yaşıllaşdırma üçün yer qoyulub, ağaclar əkilib, yəni bunu artırmaq da olar. Burada sağ tərəfdə həyətin sanitarıdır, sadəcə artıq əşyaları yığıblar, istifadə eləmədir. Bu sol tərəfdə də kombi otağıdır. Burada da yana güllər üçün yer qoyulub, qəşəng mətbəxdən terasa çıxış, modern üslub və çox vaxtınızı almayaq, keçək içəridə. Tanış olaq otaqlarla. Geniş məhəlləsi var, çox gözəl məhəllədə yerləşir. O çöl qapını da çəkeyim, gözəl çöl qapısı var. Qalın qapıdır, ağ. Ya Allah. Salam əleykum. Dəhliz, ümumi ev istipoldu, qaz, şirin su, demək dövlət şirin suyudur, quyudan vurulur, hal-hazırda istifadə olunur. İşığı var, qazı var, optik internet var, yəni kommunallar hamısı var. Və ev əşyalı satışdadır. Sol tərəfdə bizim zal. Evdən sadəcə bir, belə deyim, televizor, bir də soyuducu götürüləcək. Televizor də yığılıb. Qalan bütün hər şey qalır, gördüyünüz. Az yaşayışlı evdir. Demək olar ki, köç olunub, bir-iki əşya qalıb. Onlar da dedimdə bir soyuducu və televizor. Bura mətbəximiz, mətbəx mebeli necələrlə təp-təzə qalıb da, təzə yığılıb, belə deyək. Qəşəng genişdir. Bir soyuducu götürüləcək, bir də televizor. Bu da bizim mətbəximiz, qəşəng spotçıq, led lüstürlə, mətbəxdən birbaşa çıxış terasa, açılıb bağlanan jalüzlə. Həyətin gözəlliyinə baxın. Və yataq otaqlarla tanış olaq. Burada yerləşir bir yataq otağımız. Balacalar üçün nəzərdə tutulub, körpələr üçün. Burada yerləşir ikinci bir yataq otağı. Ev əşyalı satışdadır. Otaqlar da çox genişdir. Yəni, bax, dolu otaqlarda yataq dəsti şifaner qoyulub, yəni də otağın genişliyini görürsünüz. İstipolun tənzimləyiciləri yerləşir burada. Və ikinci yataq otağı, yəni də genişdir. Gördüyünüz bunlar hamısı qalır, əşyalıdır və sanitar sanuzəllə tanış olaq. Tam bütün hamısı aksesuarlar qoyulub. Gözəl. Təmir çox yüksək səviyyədə olunur. Hətta dəhlizdə gecə naçnikləri də qoyulub. Evin tikintisinə söz yox. Modern üslubda tikilib. Çox gözəl evdir. Bina atçılıqda yerləşir. Kommunalları var. Sənəd çıxarış deyil. Deyirəm, indidən əvvəlcədən çıxarış deyil. Sənəd sərəncamlandır. Notariat qaydada alqı-satqı olunur. Start qiymət 125 bin manat deyilir. Əşyalı satılır. Real alıcı olarsa təbii ki, danışmağa yeri var. Çox gözəl yerdə də yerləşir. İnşallah gəlib özünüz də görə bilərsiniz. Mənlik bugünlük bu qədər. Sağ olun, sağlıqla qalın əziz dostlarım.